May ayından itkin düşen Esmeralda'nın meyeti Nevada sahrasında bir tabutun üstünde tapılıb. Big Az'ın məlumatına görə sonuncu dəfə evinin yanında alt paltarında görünən 24 yaşlı model ertəsi gün başqa bir təhlükəsizlik kamerası tərəfindən qeydə alınıb. Amma o gündən sonra ondan xəbər yox idi. Sonradan onun meyiti Nevada səhrasında tapılıb. Məlum olub ki, 45 yaşlı Christopher adlı şəxs Esmeralda'nı öldürdüyünü yaxınlarına dediyi üçün polis hərəkətə keçib və xaricdə olan sözü gedən şəxsi ölkəyə ayaq basan kimi saxlayıb. Christopher adam qaçırma, cinayət və cinayəti başqa biri ilə planlama maddələri ilə ittiham edilib. Qan donduran cinayətin detalları üzə çıxıb. Məlum olub ki, Esmeralda günlərlə çarpayıda bağlı qalıb və ona narkotik maddə verilib. Bundan əlavə zəhər də verilib.